Ağdam sənaye parkında rezidentlərin cəlb olunması prosesi davam edir və bir neçə gün bundan əvvəl biz əlavə 4 rezidentə də 4 sahibkarlıq subyektinə rezidenti statusu vermişik. Ümumi investisiya dəyəri 27 milyon manat təşkil edəcək layihələr üzrə 250 əlavə iş yerinin açılması planlaşdırılır. Buna paralel olaraq bizdə ərazi üzrə layihələndirmə işləri və rezidentlərə dəstək prosesi davam etdirilir.